zor kazandı bizim heyet. Hey bak bak ne güzeldi bizim heyet. Gel bak ne güzeldi bizim heyet. Uca evleri ne göçektir. Onun dört yanı gül çiçektir. Her vakit temizdi bizim heyet. Hey bak bak ne güzel. Ay Cübbülü, ben senin eşine verdim işem o kadar şirniyat yemeği olmaz. Ay ne şirniyat burada? Ha gizle, gizle. Şirniyat var. Ben görmedim mi? Mektuplar okuyordum, düzdü. Aa, düzdü deyir dostumuz da. Orada şirniyat yemirdi dostum Cübbülü. Yeyirdi, düzdü. Seni de teklif eledi ama aldattı seni. Yok. Yok deyirdi. Vay vay vay, uşaqları da öğretip yok deyirler. Ben yiyirdim şirniyat. Yok. Yok, gördünüz benim dostlarım. Vay vay vay, inanabilirim. Uşaqlar, siz görmürdünüz orada Cübbülü şirniyat yeyir. Axı şirniyatı çox yemək ziyandır. Seninle ziyandı. Dost olmayacağım. Ah, ay. O düz dedi ona. Aa, dişin ağrıyır. Yok, hoşuma geldi. Yine yemek istedim. Yine yemek olmaz. Çox yedik de şirniyat insanın dişleri çürüyür. Bilirsiniz uşaqlar, ama olmaz. Ama yaxşı da xeynarım. Aa, dadlıdır. Dadlıdır. Hə, sonra dişlərimiz ağrıyanda necə olur? Heç yaxşı olmur ama. Aa, dişin ağrıyır sənin. Yox. Heç ağrımıyor. Ağrıyır. Ağrıyanda nə inirsən? Ağlayırsan? Yox. Nə inirsən? Dəmək için. Sən yenə də Cübbülü mənim başımı qatdın və mən ekran qarşısında əyləşən dostlarımızla salamlaşa bilmədim. Əziz dostlarım, salamlayıram hər birimizi. Bizim həyətdəsi Cübbülü ağlayır. Mən əminəm ki, uşaqlar, Cübbülünün artıq dişi ağrıyır. Hə, Cübbülü? Yox, yox, yox mən deyil. Buradakı gözəl şirniyyatları, deyim mi, bu şirniyyatları... O qədər çoxdur ki, yığıb-yığışdıra bilmir, Cübbülü. Aparıb gizlədəcəm. Hə, sonra yiyəcəksən, hə? Bəli, Nari bəcə, bəs bu ağıllı, gözəl dostlarımızın adı nədir? Axı, mən dostlarımızla tanış olmaq istəyirəm. Mən də tanış olmaq istəyirəm. Amma ki, Cübbülü, mən təklif eləyirəm ki, birinci anonslarımızı izləyək. Baxaq, bugün bizim yerişimizdə nələr olacaq. Daha sonra dostlarımızla yaxından tanış olarıq. Olaq. Anonslarımızı izlədik və geri qayıtdıq studiyamıza. Bu yanımdakı gözəl qızımızla tanış olaq ilk olaraq. Salam dostum. Salam. Necəsən? Yaşıyam. Sənin adın nədir? Asiya. Asiyadır sənin adın nə? Gözəl adın var. Asiya neçə yaşın var? 4. Bu gözəl qızımızın adı nədir? Fidan. Fidan, sənin neçə yaşın var? 7. 7 yaşın var. Deməli, məktəbə gedirsən, düzdür. Bə. Sən nə öyrənmirsən? Bizim həyətdə nə söyləyəcəksən? Şiir. Ay, mənim dostum, sənin adın nədir? İlcan. İlcan! Şiir getirmişsən bugün bura, yoxsa tapmaca? Şiir. Sənin adın nədir dostum? Turqay. Turqay neçənci sinifdə oxuyur? Hazırlıq. Bəs mənim bu keçirə, keçirəndə bax dostumun. Ne görüm dostum, sənin adın nədir? Yağmur. Ay, qorxuram yağış yağam. Sən şiir bilirsən? Hə. Hansı şiiri? Qara ayıq. Qara ayıq şiir bilir. De görüm, sənin adın nədir? Tunar. Tunar. Tunar, sən saat taxmısan qoluna, saatdən istifadə edə bilirsən? Bilirəm. Bilirsən, öyrənirsən, lap yaxşı vaxtı bilmək lazımdır. Ay dostum, sənin adın nədir? Fəqan. Fəqan, sən dərsdə neçə alırsan? 5. 5, heç 2 almışsan, qulağıma deyil, qulağıma. Deyil, bəli, almışam. Yox dedin. Yox dedin sən. Ay yaxşı, bəs sənin adın nədir dostum? Fidan. Fidan, bəh, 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 bəh. Fidanın neçə yaşı var? 7. 7. Sən 7 dənə şiir bilirsən? Xey. 6 dənə? 1 dənə. 1 dənə? Hələ bir dənə? İyi, bir yox. Əgər sən də bizim verişimizə iştirak eləmək istəyirsənsə, əziz dost,
050-263-78-71 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Zəng eləyəcəksiniz və gələcəksiniz bizim heyətə və yaxud da WhatsApp ünvanımıza yaza bilərsiniz. Bizim musiqili qonağımız da var. Gözəl qızımız gəlib, Sibel qızımız. Buyur, gəl Sibel, xoş gəlmişsən. Alqışlar gəlsin Sibelcim, alqışlayıram Sibeli. Görün, nə gözəl giyinib. Çox gözəl giyinib. Ay Sibel, xoş gəlmişsən. Əlini mənə bəs deyək, əlini ver mənə, qoy səni bir dən fırlan görsünlər. Bu qızımız rəqsə getmir. O qədər həvəskardır ki, öz evdə məşğul olur. Özü öyrənib. Bəli, özü öyrənib. Rəqsdən sonra söhbət edək. Aha, mütləq. Buyurun, izləyin. Fəna alqışlıyorum bu qadın. Sibel çox gözəl rəqs elədi. Sibel, mənim çox xoşuma gəldi Elnare bacım. Çox həvəslə rəqs elədi. Çox həvəslə, həm də peşəkarcasına. Dostlar, sizin xoşunuza gəldi. Alqışlıyorum o zaman, alqışlıyorum Sibeli. Alqışlar, yazarım Sibel dostumuza. Sibel gidip növbəti rəqsinə hazırlaşıb gələcək. Bu gözəl qızımızın adı nədir görürsən? Yəqin ki, sizə maraqlıdır. Hə, elə bizə də maraqlıdır. Nədir qızım? Zəhra. Zəhra dadı. Zəhra, neçə yaşın var? 4. 4 yaşın var. Sən nə bacarırsan? Bizim həyat üçün şeir öyrənmisən? Hə. Hansı şeiri söyləyəcəksən? Güləşə bax, güləşə. Az qalı göydən düşa. Evimizin başında, diyanım dağ başında. Qaçdım onu tutmağa, güləş gəti yatmağa. Ay, səni alqışlamırıq uşaqlar. Zəhra nə gözəl şiir söylədi. Gözəl qızımız bizim verilişimiz üçün necə xüsusi hazırlaşıb. Görün, nə gözəl görünür. Fırlan-fırlan Zəhra, bir baxsın dostlarımız sənə, nə gözəldir. Bu qeymi sənə üçün kim alıb bu paltarı? Nənə. Bu donu sənə üçün nənə alıb? Nə yaxşı. Nənəyə salam göndərmək istəyirsən? Nənəyə salamlar çatdı. Aferin, çox gözəl don alıb nənəsi, bax Zəhra üçün. Sənə don mu kim alıb sənə üçün, ay Asiya? Ana. Ana alıb sənə üçün. Gəl, əyləş burada Zəhra. Gəl, burada əyləş.
Analım, sen de çok güzel görünürsen. Bugünkü güzel balalarımız hamısı güzel görünür. Fidan'ın yanında olmuşken Fidan'dan şiirini sorsak. Fidan, sen hangi şiiri öğrenmişsin? Kış. Kış şiirini buyur söyle. Ben kışı çok severim. Çünkü karı bol olur. Şaxtaları bol olur. Bu salxıma benzeyir. Küçeleri bezeyir. Ayşe, sen hangi şiiri öğrenmişsin? Dənizdən külək əsir, şaxta qılınç tək gəsir. Deyəsən yığacaq qar, qış gəlir ay şaqlar. Alqışlayırıq, aferin. İndi Elcan da bizim üçün bir şiir söyləsin. Torpağın üstünə kölgələr salam. Mənim bayrağımı, mənim varlığımı, cilası bayraq. Zəfərdən doğulan, görüşdən qalan. Qurtbaşlı bayrağın, balası bayraq. Üçrəngli bayrağın kölgəsində mən Qaraca torpağı vətən görmüşəm Zəfər günlərini doğru qədimdən Bayraq şılında bitən görmüşəm Qurbay, sən hansı şiir öyrənmişsən? Ana məni çağırsa Ana məni çağırsa, mən ona can deyərəm, o şiirdir Buyur, söyləyəm Ana məni çağırsa, mən ona can deyərəm Ana vətənimsa, Azərbaycanım deyərəm Pambağı bol, nefti bol, tere bol, tere bol, anam da yetiştirdir, bir diyar Allah'a. İlmanı bacım. He, Cübbulu. Bax, ben bu kitabda baxıram. He. Heyvanlar var da burada, düzdü. He, var. Görürsünüz uşaqlar. He. Görürsünüz. Ayşe, ben bilmek istedim ki, deyirlər ki, bəzən qışda heyvanların bəziləri yuxuya gidir. Eşitmisiniz? Hansı heyvanlardır bilirsiniz? Hansılar gedir? Hansı? Ayı. Ayı düzdür. Ayı düzdür. Başqa? Ayı. Sonra var soyuqqanlı həşəratlar var, canlılar var. Onlar da torpağın alt qatında yatırlar. Əgər torpağın üst qatı soyuq olursa, onlar daha da dərinə gedirlər. Orada özəyəcək. Soğulcan, Aysa o düzdür. Bəli. Hə, Nari bacı, onlar necə yatırlar? Axı, niyə yatırlar? Yatırlar da. Nə vaxt dururlar? Deməli, hər birinizə maraqlıdır ki, heyvanlar qış yuxusuna gedir. Bu necə olur axı, hə? Sən də bilmək istəyirsən, yəni. Əlbəttə bilmək istəyirəm. Gəlin, birlikdə öyrənək, dostlar. Qışda hər tərəfi qar örtür, yaşıllıqlar solur, meyvə və gilə meyvələr tükənir. Ona görə də heyvanların yem tapması çətinləşir. Məsələn, dələlər özü üçün azüqə topluyor. Bəzilərinin isə yatmaqdan başqa çarəsi qalmır. Onlar ilin üstü mövsümlərində öz bədənlərində piy yığırlar. Odur ki, özlərinə uzun müddət yem tapa bilməyəndə yuvalarına çəkilib qış yuxusuna gedirlər. Beləliklə, bütün qışı yuxuda keçirir, yalnız topladıqları piyin hesabına dolanırlar. Ayı kimi bir çox məməllər əslində qış yuxusuna getmir. Sadəcə onlar qış aylarında yaydakına nisbətən daha çox yatırlar. İlıq günəşli günlərdə ayı, dələ yuxudan oyanır, hətta yuvalarından çölə çıxıb gəzirlər. Sərt şaxtalı günlərdə də qış yuxusuna getmiş heyvan oyanır. Əgər ona soyuqdursa, özünü torpağın içində bir az da dərinə bastırıb təkrar yuxuya gedir. Bahar gələndə isə yuxuya getmiş bütün canlılar temperaturun, rütubətin dəyişməsindən və acılıq hissindən tam oyanırlar. Onda yuvalarını tərk edib çölə çıxırlar. Birlikdə öyrənək rubrikasını izlədik və istəyirəm ki, indi Yağmur qızımızdan şiirini soruşum. Qar bürüyüb dağları, baxçaları, bağları, donub çaylar, bulaqlar, buz bağları, dağlar, qış belə dövransız, əlləri ilə ödü, zələrli böcəkləri. Alqışlayırıq dostumuzu. Hə, gəldik sənə yanıma dostum. Sən hansı şiiri öyrənmişsən? Yolları. Yolları, buyur söylə. Dünyada yollar çoxdur, sayı hesabı yoxdur. Bostan yolu, bağ yolu, aran yolu, dağ yolu. Bir yol var ki dünyada, onu getmirsən hədər. Həmcə tütün ya da qoca olana qədər. Bax, uşaqla doludur, bu yol məktəb yoludur. Alqışlar. Nasıl şey öyrənmişsən dostum? Qalx ayağa Azərbaycan. Buyur.
Qalx ayağa Azərbaycan, alovlardan vurub keç. Daha bəsdir aç gözünü, düşmənini yaxşı seç. Qeyrətini bayraq elə, silahını uca tut. Qoy məhv olsun qatı, düşmən nəfəs alsın ana yurt. Sən gurulda səmalarda, ildirim tək çax vətən. Düşmənini bir andaca külə döndər yax vətən. Şiir öyrənmişsən mənim güzel dostum. Şüşələr buz bağlamış, şaxtanın gücünə bax. Külək sovurur qarı, divarlara çırparak. Heç qorxmayır soyuqdan, geyinib isti paltar. Qar topu oynayır, çöldə qoşaq uşaqlar. Aferin. İndi isə oyun zamanıdır. Alqışlar gəlsin. Dostum, tut buradan halkanın kenarlarına. Gel bırak, koy seni hamı görsün. Hazırsan? He. He, gülürdün başta. Aa, gülmeyi asandı. Zeni. Kes, hazırsan? Bir daha. Kes. Kes, baştan. Ne bilmirəm bi. Gel, kömək eləyəcəm sənə. Fırladaq bir yerdə, bir yerdə. Deyəm, mən də gəlmə. İkimiz də gəlmə. Geç eyleş. Sen niye gülürsün? Fidan geç sen de. Fidan gülür. Fidan niye gülürsün? Gülmelidir. Tut. Dikkat. Hazırsan. Fırlat gitti. Vay. Vay. Gördüsünler. Hiç belə halqa fırladan görmemiştim. Doğru da, ama bana anladı ya. Esas alındı da neçə dəfə oldu. Ben hiç bilmiyorum. Doğru da. Alkışlar gelsin Yağmurcuğum. Adı neydi dostumuzun? Turgay. Turgay, hazırsan. Gitti. Vay, gel buraya, Alınmadı. Bir daha. Gel, bir daha. Bir tane de götür. Alınlar sen de. Dostum benim, enane bacı, bak hele. Diyelim görürsen ne olacak? Alınmadı, he. İndi Elcan'ın növbəsidir. Elcan, he. Buyur Elcan. Elcan'dan ben korkuram, kaşkabağlı. Niye? Kaşkabağlı oğlandı da. Elcan, burada. Elcan, içine dostum var. 3-4 tane. Onlarla oynayabilirsin boş vaxta. Gitti. Vay. Bir dakika. Koşum geldi. Bir dakika. 3-4-5-6. 6 defa. Bakınlar niye alkışlamırsınız? Aferin Elcan. Sonra kim geldi? Bir dakika. Gel sen de. Gel. Burada oynayalım. Oyun. Gel. Söylemezsen. Yanı yok. Gel bırak. Saatin neydi? Fidan. Hazırsan? Başla. Bir dende. Üç. Git. Alkışlanıyor sarı. Gelirsen sen.
bilirsən? Məncə Asiya bacarmayacağım acı pul, o balacadır. Hə, gel gedib baxaq Asiya. Gel. Gel gedib baxaq, bəlkə alınar, sən bax donuvu da görsün də dostlarımız. Ay, gel. Hə. Buy gəlsin. Gel Asiya. Allah Asiya tutsun. Səncə alınar cübbulu? Bilmirəm. Məncə alınar istəsə alma. Bu yana gəl, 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 gəl. Üzü çevirsən bu yana. Dayan, dayan, dayan. Başla. Vay! Üç dənə, bir dənə, bir dənə. Bir dəfə də, bir dəfə də. Mən küsəcəm səndən Asiya. Gizlənib Asiya. Gizlənib. Mən küsdüm ondan. Niyə gəlmədi? Asiya gel. İstəmir cübbulu. Qaçma, qaçma. Kaçma! Dostum sen gelirsen Zehra. Ay sen de gelirsen. Gid eylek. Gelmir daha cüppulu gelmir. Geç eylek. Hazırsan Zehra. Hey nazlı gemzeli. Buyur. Başla. Nece? Nece yeni yerine bilmirim sen. Bak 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 bak. Ellerimi kaldır yukarı. Ellerimi kaldır. Diye diye. Yox, hayır, bura girməsəm olmur. Gəl bura. Başlayırıq, əllərini bıraq. Əllərini bıraq. Ay! Alqışlar gəlsin, üç dənə gəlsin. Geç, eyləş. Ey, Nari bacı, dostumuz Sibil də gəlir. Gəl, gəlir, Sibil. Buyur, gəl, Sibil. Görək, bu necə, bu halqadan istifadə edir, yoxsa yox? Hə, maraqlıdır. Bəli, buyur. Gəl bura, dostum, gəl bura. Heç bu halqadan istifadə eləmirsən? Buyur. Aha, biraz daha, biraz daha, biraz daha. İkinci dəfədə. Eybi yox. O gözəl rəqs etməyə bacarır ama. Bəli, hər şey qaydasında da indiki rəqsimiz nə olacaq? Fars rəqsi. Fars rəqsi. Nə güzel. Alqışlar. Alqışlayırıq Sibelim. Sən yenə də bizim həyətdə gözləyəcək, buyur yolsa. Əl iləyək Sibirin arxasınca yolsa. Sağ ol Sibir. Əl iləyək. Nə oldu? Nə oldu cübbulu? Ay, dişim ağrıyır, ellərim acı. Aa, dişin ağrıyır. Baxın, dişi ağrıyır. Nə ağrıyır dişi? Çoxlu şirniyyat yiyin, tamamilə doğrudur. Hə, cübbul nə oldu? Bəs ağrımayacaqdı. Dişim ağrıyor. Bax, sən mənim
bilmirsən dişini diş yuyur. Biz dişimizi niyə yumalıyıq ümumiyyətlə? Sən bilmirsən dişini niyə yuyur. Axı bizim yuh, maraqlı bir... Necə? Hə, çürüməsin deyə. Bax, dostlarımız nə yaxşı məlumatlıdır. Nə dedi dostumuz, nə dedi? Dişlərimiz çürməsin. Aaa, dişlərimiz çürüyür, niyə? Hə, çox şirniyyat yedik də bizim dişlərimiz çürüyür. Niyə? Niyəsin bilmirsən? Ona görə də biz niyə rubrikasına keçid almalıyıq? Axı, niyə şirniyyatı biz çox yedik də dişlərimiz çürüyür? Gəlin birgə öyrənə niyə rubrikasını izləyirik. Çətin ki, aranızda şirniyyatı sevməyən olsun. Bəs heç bilirsinizmi, həddindən artıq şirniyyat yemək dişləriniz üçün çox zərərlidir. Nəyə görə? Ona görə ki, şirin maddələr dişlərdə kariyesin əmələ gəlməsinə şərait yaradır. Şirniyyat yedikdə dişlərin üstü yapışqanlı olur, bakteriyalara özünə çəkir. Nəticədə diş zədələnir, qaralır və tədricən çürüməyə başlayır. Saqqız çeynəlikdə belə çalışın şəkərsizini çeynəyəsiniz. Çünki şəkərsiz saqqız ağız suyunu artırır, ağızda turşuluğu neytrallaşdırır və kariyesin yaranmasının qarşısını alır. Uşaqlar, dişlərinizin çürüməsini istəmirsinizsə, hiqiyena qaydalarına əməl etməlisiniz. Məsələn, dişlər gündə azı 2 dəfə fırçalamaq lazımdır. Onları fırçalamaqla üzərinə yapışmış və gözlə görünməyən hissəcikləri təmizləyirik. Nəticədə dişlərimiz sağlam qalır. Dostlar, sonda isə hər zaman olduğu kimi öz geyimimə görə Rusalka qadın geyimi mağazasına öz dərin minnətdarlığımı bildirirəm. Sən nə edirsən orada yenə? Görürsünüz də uşaqlar. Yenə konferensiya. Yenə əlində şirniyyat var, ciblərində saxlayır. Əlində şirniyyat var. Qaldır, qaldır əlini. Bu nədir cübbulu, bu nədir? Yenə var. Sən bilmirsən bunu, olmaz. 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 Yaxşı, olmaz. Olmaz. Yenə var. Ver cübbulu bura onların hamısını. Sənə bugün mən cəza vermişəm, icazə vermirəm. Şirniyyat yemək olmaz. Sənin axı dişin ağrıyırdı cübbulu. Yaxşı, bugün yemirsən. Bundan sonra da şirniyyatı çox yemirsən. Söz verirsən dostlarımıza. Söz verirəm. Hə, uşaqlar, bugünlük bu qədər deməli. Artıq sağollaşırıq sizinlə. Özünüzə yaxşı baxın. Gələn həftə görüşmək ümidi ilə. Sağ olun, dostlar. Ay, dişim!